Salam əziz Adal TV izləyiciləri, sizləri salamlayıram. Sizlərin Respublika gününü təbrik edirəm. Sizlərə mən qida məhsullarının mühəndisliyi və ekspertiza kafedrasının assistenti İmam Quleyeva Maviyə Mahir qızı növbəti mühazirəmi nəzərinizə çatdırıram. Bugünkü mühazirəmiz dənli paxlalı bitkilər, onların qida dəyəri, qablanması, saxlanması və keyfiyyətinin qiymətləndirilməsi mövzusunu nəzərinizə çatdıracağım. Plan, taxıl məmulatının quruluşu və kimyəvi tərkibi, birinci, ikinci, yarma məmulatının növləri və çeşidi, üçüncü, dənli paxlalı bitkilərin kimyəvi tərkibi, dördüncü, taxıl və yarmanın qablanması və saxlanılmasından ibarətdir. Ədəbiyyatlar, Əhmədov, Əzəb malların əmtəşünaslığı, Musayev, Əzəb malların əmtəşünaslığının nəzər əsasları, Əliyev Musayev, taxıl unqənnadı məhsulların əmtəşünası və keyfiyyətinin ekspertizası, Əhmədov Musayev Xəlilov, Ərzaq malların ekspertizası, Hasil Fətəliyev, bitkiçilik məhsulların saxlanması və emal texnologiyası ədəbiyyatlarından istifadə etmişəm. Taxıl un mallarına dənli və dənli paxlalı bitkilərdən alınan yeyinti məhsulları, yeyinti məhsulları, un, yarma, makaron məmulatı, bulku çörək məmulatları, o cümlədən suxari, baranki, milli çörəklər aid edilir. Taxıl emalının istehlakı fizioloji normadan 110 kilogram çoxdur. İldə adam başına 145 kilogram taxıl məhsulları istehlak edilir. Və bəzi bölgələrdə isə 160 kilograma qədər bu çata bilir. Bununla əlaqədar olaraq kənd təsərrüfatının qarşısında belə bir məsələ durmuşdur ki, meyvə tərəvə, süd, ət məhsullarının istehlakı artırılsın, taxıl un məhsullarının istehlakı azaldılsın. Kənd təsərrüfatının qarşısında duran əsas məsələlərdən biri də taxıl istehsalının artırılmasından ibarətdir. Taxılın tərkibində 85%-ə qədər quru maddə vardır. Bu quru maddə onu uzun müddət saxlamağa imkan verir. Taxılın bioloji və istehlak dəyərinin yüksəldilməsi də əsas məsələlərdən biridir. Bununla əlaqədar olaraq yüksək zülali və vitaminli taxıl sortları əkilib becərilir. Taxıl cinsinə mənsub olan bitkilər 3 qrupa bölünür. Taxıl cinsinə mənsub olan bitkilər botaniki kimyəvi tərkibinə, botaniki xüsusiyyətinə və təyinatından asılı olaraq 3 qrupa bölünür. Taxıl cinsinə mənsub olan bitkilər qarabaşaq bitkisi və paxlalı dənli bitkilər. Taxıl cinsinə mənsub olan bitkilər əsas taxıl tipli bitkilər, dariyə bənzər taxıl tipli bitkilər olmaqla 2 qrupa bölünür. Əsas taxıl tipli bitkilərə buğda, arpa, vələmir, dariyə bənzər tipli taxıl bitkilərinə darı, düyü, qarğıdalı bunları göstərmək mümkündür. Qarabaşaq bitkisinə qarabaşağın özünü, paxlalı dənli bitkilərə isə noxud, lobya, mərci, soya və s. göstərmək mümkündür. Əsas dənli bitkilər çılpaq və qabıqlı olur. Çılpaq dənli bitkilərin üzərində çiçək qişası olunur. Qabıqlı dənli bitkilərin üzərində isə çiçək qişası olur. Çılpaq dənli bitkilərə buğda, çovdar, qarğıdalı, qabıqlı dənli bitkilərə isə arpa, vələmir bunları misal göstərmək mümkündür. Sonra çiçək qişası dənli bitkilərdə, çiçək qişasının əsasən arpada 9-14%, arpada 9-14%, darıda 14-18%, 14-18%, düyüdə 19-21%, vələmirdə isə 25-30% çiçək qişası vardır. Çiçək qişasının tərkibində sellozalar, pentozalar, pektin maddələri, vitaminlər, yağlar, karbohidratlar vardır. Demək, çiçək qişası
Sitət qişası, sonra gəlir meyvə qılafı. Meyvə qılafı 4 qatdan ibarətdir. Epidermis, epikarpi, mezokarpi və endokarpi qatlarından ibarətdir. Meyvə qılafı, meyvə qılafında da vitaminlər, karbohidratlar, pentozalar, sellozalar vardır. Meyvə qılafı çılpaq dənli bitkilərin 5-6 faizini, qabıqlı dənli bitkilərin isə 2-4 faizini təşkil edir. Toxum qılafı, toxum qılafı 2 qatdan perispermi olmaqla 2 qatdan ibarətdir. Pigmentli qatdan və gliadin suyu yaxşı keçirən qatdan ibarətdir. Pigmentli qatda antosianlar qırmızı, flavonlar sarı, xlorofil isə yaşıl rəng verir. Xlorofil isə yaşıl rəng verir. Gliadin suyu yaxşı keçirən qatdan ibarətdir. Burada iron təbəqəsi idi. Toxum qılafı iron təbəqəsi ilə sıx əlaqədədir. 1-2.5%-ni təşkil edir. 1-2.5%-ni təşkil edir. Burada da sellozalar, pentozalar, pektin maddələri vardır. Meyvə və toxum qılafının tərkibində 23-25%-ə qədər selloza, 2-3%-ə qədər şəkərlər, 50-55%-ə qədər pentozalar, 4-6%-ə qədər kül elementləri vardır. Endosperm, endosperm dənin nüvəyə sərf olunan əsas hissəsidir. Endosperm nazik divarlı iri toxumlardan ibarətdir. 35-45%-ə qədər ya 35-45%-ə qədər zülal, 6-8%-ə qədər şəkər, 3-9%-ə qədər yağ, 11-14%-ə qədər mineral maddə, 7-10%-ə qədər selloza və 15-17%-ə qədər pentozalar vardır. Endosperm dənin unlu nüvəyə sərf edilən əsas hissəsi olmaqla endospermdə buğda endospermində 80-85%-ə qədər, arpada buğda da 80-85%, çovdarda 75-80%, qarğıdalda 70-75%, arpada 60-68%, arpada 60-68% və vələmirdə 45-50%-ə qədər endosperm vardır. Rüşeym, rüşeym dənin uç hissəsində yerləşir, 2-3%-ni təşkil edir rüşeym. Darıda 6%-ə qədər, qarğıdalda 10%-ə qədər rüşeym vardır. Rüşeymin tərkibində 35-45%-ə qədər zülal, 15-35%-ə qədər yağ, 2-3%-ə qədər sellozalar, pentozalar, B1, B2, Y vitaminləri vardır. Rüşeym, demək, buğda rüşeymindən Y vitamini, qarğıdalı rüşeymindən isə yağ istehsal edilir. Qarabaşaq, qarabaşağın üç bucaq nüvəsi meyvə qılafı ilə əhatə olunmuşdur. Qarabaşağın üç bucaq nüvəsi meyvə qılafı ilə əhatə olunmuşdur. Qarabaşağın tərkibində də vitaminlər, karbohidratlar vardır. Vitaminlər, karbohidratlar, sellozalar, zülallar vardır. Qarabaşağın meyvə qılafı ilə əhatə olunmuşdur. Meyvə qılafı 22%-ni, toxum qılafı isə meyvə qılafı 22%-ni, S formalı 3 bucaq nüvəsi isə 12%-ni təşkil edir. Paxlalı dənli bitkilər. Paxlalı dənli bitkilərə də dediyimiz kimi noxud, lobya, mərci aid etmək mümkündür. Paxlalı dənli bitkilər zülallar, yağlar, karbohidratlar, vitaminlər vardır. Paxlalı dənli bitkilər toxum qılafından 8% və 92% 92% 2 ləpələrdən ibarətdir. Taxılın kimyəvi tərkibi. Taxılın kimyəvi tərkibi taxılın tərkibində taxılın kimyəvi tərkibi aqrotexnikadan, seleksiya sortlarından, növündən asılı olaraq kimyəvi tərkibi dəyişir. Taxılın kimyəvi tərkibində nişasta ilə zəngin olan dənlər, zülalla zəngin olan dənlər, yağla zəngin olan dənlərə bölünür. Nişasta ilə zəngin olan dənlərin tərkibində 65-70%-ə qədər karbohidrat, 10-16%-ə qədər zülal, 2-5%-ə qədər yağ vardır.
Sonra gəlir nişasta elədən zəncin olan dənlər dedik. Zülalla zəncin olan dənlər. Zülalla zəncin olanlarda 25-30% qədər zülal, 60-70% qədər karbohidrat və 2-4% qədər yağ vardı. Nişasta yağla zəncin olan dənlərdə isə 25-50% qədər yağ, 25-50% qədər yağ vardır. Sonra gəlir taxılın tərkibində su 14% qədər 14% qədər su vardı. Suyun miqdarına görə quru, orta quru, yaş, nəm dənlərə bölünür. Quru 14% qədər nəmliyə malik olanlar, yaş quru 14% qədər nəmliyə malik olanlar, orta quru 14-15.5% qədər olanlar, ya nəm dənlər 15.5-17% qədər olanlar və yaş dənlər 15.5-17%-dən yuxarı olan dənlər aid edilir. Taxılın tərkibində 17%-dən suyun yüksək olması bir sıra sərbəst formada olması bir sıra biokimyəvi prosesləri sürətləndirir. Taxılın tərkibindəki nəmliyi 3 üsulla, elektrik metodu ilə, distillə üsulu ilə və dənin quru qalığına görə təyin edirlər. Distillə üsulu buxarlandırılması üsulu ilə təyin olunur. Sonra quru qalığına görə təyin etmək 5 qram dəni götürüb 130 dərəcə Selsiyə 40 dəqiqə müddətində taxılı qurutmaqla, qurucu şkafda qurutmaqla quru qalığını təyin edirlər. Elektrik metodu və dielektrik nüfuz etmə qabiliyyəti xüsusi qurğularda ölçülməklə təyin olunur. Taxılın tərkibində dedik 17%-dən suyun yüksək olması, sərbəst formada olması bir sıra biokimyəvi prosesləri sürətləndirir. Taxılın tərkibində azotlu maddələr. Taxılın tərkibində azotlu maddələr 90%-ni təşkil edir. Burada sadə zülallar, proteinlər, mürəkkəb zülallar proteinlərdən ibarətdir. Ən çox sadə zülallara rast gəlinir. Sadə zülallardan qlobulin, albumin zülallarına rast gəlinir. Taxılın tərkibində demək prolaminlərə də rast gəlinir. Prolaminlərdən buğdada gliadin, arpada vələmirdə qarğıdalda zein, vələmirdə abein, arpada qordenin və glutenin zülalları vardır. Fermentlər. Fermentlər kompleks formada rast gəlinir. Quru vəziyyətdə fermentlərin fəallığı zəif olur. Çörəyin tərkibində, çörəyin istehsal prosesində fermentlərin rolu böyükdür. Fermentlərin rolu böyükdür. Temperatur və nəmlik yüksəldikcə fermentlərin fəallığı da artır. Sonra gəlir karbohidratlar. Karbohidratlar əsasən nişasta vələmirdə 36%, qarğıdalıda 60% qədər, dekstrinlərdən şəkərlər soyada 2.2%, qalan dənlərdə 10% qədər selloza, pektoza və s. vardır. Sonra gəlir lipidlər. Lipidlər yağlar və yağa bənzər maddələr hesab edilir. Lipidlər quruyan, qurumayan və yarım quruyan yağlardan ibarət olur. Quruyan yağlar olein, linol və linolen yağlarının, turşularının gliseridlərini göstərmək olar. Bunlara kənaf və çətənə yağlarından alınan yağları göstərmək olar. Sonra gəlir yarım quruyan yağlar. Yarım quruyan yağlara isə linol, olein yağlarının, turşularının gliseridlərini göstərmək olar. Bunları əsasən taxıl bitkilərinin tərkibində, qarğıdalı, günəbaxanın yağından istehsal edirlər. Qurumayan yağlar. Qurumayan yağlar eruk və olein turşusunun gliseridlərindən ibarət olan yağları göstərmək olar. Bu yağlara araxis, küncüt, rapsdan alınan yağları misal göstərmək olar. Lipidlərin tərkibində
Ən çox soyada 20%-ə qədər yağ vardı. Dənli paxlalı bitkilərdə 2,5%-ə qədər vardı. Sonra isə buğdada isə 2-3%-ə qədər, darı və qarabaşaqda 3-4%-ə qədər, vələmirdə 5-7%-ə qədər lipidlər vardır. Vitaminlər. Vitaminlərdən əsasən dənli paxlalı bitkilərin tərkibində B1, B2, B6, PP, E vitaminləri vardır. C vitamini yoxdur. K vitamini az miqdarda rast gəlinir. Qarğıdalda B1, PP vitamininə də az miqdarda rast gəlinir. Düydə vitaminlərə rast gəlinmir. Ən çox buğda rüşeyimindən E vitamini və qarğıdaldan isə yağ istehsal edilir. Mineral maddələri. Mineral maddələrdən, mineral elementlərdən silisium, kükürt, xlor, nikel, sink, mangan və s. vardır mineral elementlərdən. Mineral maddələrdən kalium 380-900 mg-a qədər, fosfor 380-1000 mg-a qədər, natrium 20-120 mg-a qədər, kalsium 20-132 mg-a qədər, ferium 0,7-33,9 mg-a qədər, magnezium 109-412 mg-a qədər vardır. Buğda. Buğda əsas ərzaq bitkisi olmaqla, 22 botaniki sortu vardır və yumşaq və bəş buğdadan ibarətdir. Buğda tərkibində 60-68%-ə qədər endosperm olması yüksək sortlu un çıxımını artırır. Buğdanın, yumşaq buğdanın sümbülü boş, qılçıqlı, konsistensiyası şüşəvari, bir qədər şüşəvari və unlu dənlərdən ibarət olur. Sonra rəngi sarı, açıq sarı və qəhvəyi rəngdə olur. Bəş buğdanın payızlıq və yazlıq sortları əkilib becərilir. Bəş buğdanın isə payızlıq, bunun da payızlıq və yazlıq sortları əkilib becərilir. Bəş buğdanın konsistensiyası yarım şüşəvari olur. Bəş buğdanın rəngi tünd kəhrəba rəngində və sarı rəngdə olur. Sümbülü dolu olur, uzun sov rəngdə olur. Bəş buğdanın sevinc, qılçıqsız, ağ buğda sortları əkilib becərilir. Bəş buğdanın 6 tipi və yarım tipi vardır. Yumşaq buğdanın 9, bəş buğdanın 10 növü vardır. 10 növü vardır. Müxtəlif bitki dənlərinin tərkib hissələrinin nisbəti verilmişdir. Burada buğda, çovdar, arpa, yulaf, qarğıdalı və s. dənli bitkilərin endosperm, çiçək qişası, meyvə qişası, ayron qatı və rüşeymi verilmişdir. Dənli taxılların orta kimyəvi tərkibi quru maddəsi verilmişdir. Bu dənli bitkilərdə nişasta, saxaroza, selloza, zülallar, yağlar, mineral maddələr və s. verilmişdir. Sonra gəlir dənli paxlalı bitkilərin dəndən orta nümunənin götürülməsi. Dəndən orta nümunənin götürülməsi şub vasitəsilə götürülür. Bir ilin məhsulundan olan eyni təmizlik dərəcəsinə, reproduksiya göstəricisinə malik olan əkiləcək saxlanacaq toxumun miqdarına toxum partiyası deyilir. Üç tür şub vardır, silindiri şub, vaqon şubu və kisə şubundan istifadə edilir. Silindiri şub biri digərinin içərisinə qeydirilmiş kilatun borudan ibarətdir. Vaqon şubu vaqonun içərisinə salınır və qapağı qalxır, içərisi dənlə dolur və dərhal çıxarılıb branzit üzərinə tökülür. Sonra gəlir kisə şubu. Kisə şubu içi hissəsinin uzunluğu 10 cm,
Əl dəstəyinin uzunluğu 10 cm, işçi hissəsi isə 20-30 cm-dən sonra şubdan kisənin 40-45 dərəcə bucaq altında kisənin içərisinə salınır və orta nümunə götürülür. Aşağı və orta qatından orta nümunə götürülür. Orta nümunə əsas, birinci əsas nümunə götürülür. 4 kilograma qədər əsas nümunə götürülür. Əsas nümunədən orta nümunə ayrılır. Seçici taxta üzərinə tökülür. 4-3 bucağa kvadrat formasına salınır. 4-3 bucağa bölünür və qarşı-qarşıya olan 3 bucaqlar götürülür. 2 kilograma qədər əsas nümunə götürülür. Demək, burada 2 kilograma qədər əsas nümunə götürülür. 1-2 kisə olanda hər kisədən, 3-7 kisə olanda hər kisədən 1, 7-11 olanda 3 kisədən, 11-19 olanda 4 kisədən, 20-30 olanda 5 kisədən, 31-41 olanda 6 kisədən, 41-57 olanda 7 kisədən, 77-71 olanda 8 kisədən, 71-99 kisədən, 90-100 olanda isə 10 kisədən orta nümunə götürülür. Dənin tərkibindəki qarışıqlar, zibil qarışıqlarına, dən qarışıqlarına ayrılır. Demək, zibil qarışıqlarına mineral qarışıqlar, üzvü qarışıqlar, alaq otlarının toxumları, metal qırıntıları, zədələnmiş dənlər aiddir. Demək, mineral qarışıqlar nədir? Mineral qarışıqlar torpaq, qum, daşdan ibarətdir. Üzvü qarışıqlar isə saman, gövdə qırıntıları, ot, çöp və s. göstərmək mümkündür. Sonra gəlir mineral dən qarışıqları. Dən qarışıqlarına aiddir. İnkişaf etməmiş dənlər, qırılmış dənlər, zədələnmiş dənlər, cücərmiş dənlər, şaxta vurmuş dənlər, yüngülcə yanmış dənlər, alaq otlarının toxumları bunlara aiddir. Sonra keçirik yarma. Yarma dənli qarabaşaq və paxlalı bitkilərin emalı nəticəsində kənar qarışıqlardan orqanizm tərəfində mənimsənilməyən və pis mənimsənilən çiçək qişasından, ayron təbəqəsindən, endospermdən, rüşeymdən azad edilmiş bütöv xırdalanmış, əzilmiş dəndən ibarətdir. Arpa yarması iki yerə bölünür. Perlova cilalanmış arpa yarması və yaxçına xırdalanmış arpa yarmasından ibarətdir. Perlova arpa yarması dairəvi və oval formaya qədər cilalanır. Çiçək qişasından tamamilə, rüşeymdən, endospermdən, ayron qatından isə bir qədər təmizlənmiş olur. Demək, bu arpa perlova yarması 5 nömrədə buraxılır. 3.5 1 nömrəli, 2 nömrəli, 3.5, 3 nömrəli, 2.5, 2, 4 nömrəli, 2, 1.5, 5 nömrəli isə 1.5, 0.56 mm qalın mm ölçüdə buraxılır. Sonra gəlir yaçını, arpa yarması, xırdalanmış arpa yarmasından ibarətdir. Bu 3 nömrədə buraxılır, 3 nömrədə buraxılır. Birinci 2.5, 2, ikinci 2, 1.5, üçüncü isə 1.5, 0.56 mm nömrədə olur. Sonra gəlir nömrədə buraxılır. Buğda yarması və manlı yarmasından ibarətdir. Bu buğda yarmasıdır. Bu isə manlı yarmasıdır. Buğda yarması bərk
Poltova və artik çeşitlərdə buraxılır. Poltova yarması bərk buğdadan istehsal edilir. Poltova yarması bərk buğdadan istehsal edilir. Poltova yarması 4 nömrədə buraxılır. 1-2 iri xörəklərin, 3-4 isə sıyıqların hazırlanmasında istifadə edilir. Artik yarması. Artik yarması xırda hissələrə qədər cilalanmış, dairəvi formaya qədər cilalanmış 5 nömrədə buraxılır. Sonra gəlir yaxşı keyfiyyətli 5 buğdadan 26%. 1-2 nömrəli poltova yarması, 3-4 nömrəli poltova yarması 27% və 10% 5 nömrəli artik yarması alınır. Nəmliyi 14%-ə qədər, nəmliyi 14%-ə qədər, kənar sağlam nüvənin miqdarı 99,2%-ə qədər, nəmliyi 14% və kənar qarışıqlar 0,8%-ə qədərdir. Vələmir yarması. Vələmir yarması buğda yarması dedi, man yarması dedik ki, 3 qrupa bölünür. M yumşaq, T 5 buğdadan hazırlanır. MT isə 5 və yumşaq buğdanın qarışığından hazırlanır. Sonra gəlir vələmir yarması. Vələmir yarmasının tərkibindəki zülalların və yağların olmasına görə digər yarmalardan üstündür. Vələmir yarması bütöv buxara verilmiş vələmir yarması, yastılaşmış vələmir yarması, vələmir lopası, Herkules, Toloqno və vələmir ləçəklərindən ibarətdir. Vələmir yarması bütöv buxara verilmiş vələmir yarması, demək, Səç qişasından tamamilə təmizlənir, tükcüklərindən təmizlənir, təmizləndikdən sonra yastılanır, xırdalanır və uzun müddət buxara verilir. Yastılaşmış vələmir yarması isə bütün buxara verilmiş yarmanı dişli varlar arasından keçiririk, təmizləyirik və qablaşdırırıq. Əla birinci sortlara bölünür. Vələmir lopası Herkules. Quruluş və keyfiyyətinə görə digər yastılaşmış vələmir yarmalarından üstündür. Bunlar əsasən 0,5 mm ölçüsündə vallar arasından keçirilir, yastılanır, xırdalanır və qablaşdırılır. Toloqno fermentləşmiş vələmir unudur. Vələmir kənar qarışıqlardan təmizlənir, isladılır, çiçək qişasından azad edilir, qurudulur, xırdalanır və qablaşdırılır. 0,2 kilogram kütlədə qablaşdırılır. Qarabaşaq yarması. Qarabaşaq yarması adi tez pişən qarabaşaq yarmasından və buxara verilmiş adi tez pişən qarabaşaq yarmasından və tez pişən qarabaşaq yarmasından ibarətdir. Qarabaşaq yarması adi buxara verilmiş adi qarabaşaq yarması. Adi qarabaşaq yarması rəngi açıq rəngdə olur, nişastası dəyişməmiş, fermenti aktivləşməmiş olur. Tez bişən qarabaşaq yarmasının isə rəngi qəhvəyi rəngdə, nişastası klesterləşmiş, fermenti biraz fermentləşmiş olur. İki müxtəliflikdə olur, nüvə və yarma xırdası şəklində olur. Bunlar yarma nüvəsi birinci, ikinci əmtəl sortuna bölünür, xırdası isə əmtəl sortlarına bölünmür. Sonra gəlir qarğıdalı. Qarğıdalı lopası və havalı qarğıdalı istehsal edilir. Qarğıdalı lopası istehsal etmək üçün təmizlənir, isladılır, çiçək qişasından təmizlənir. Təmizləndikdən sonra qurudulur, şəkər şərbətində su, şəkər, səməni ekstraktı və şəkər şərbətində bişirilir. Bişirildikdən sonra buxara verilib qablaşdırılır. Sonra havalı qarğıdalı istehsal etmək üçün təmizlənir və qazanlarda partladılır. Qazanın qapağı açılır və dənin daxilindəki təziklə ətraf mühitin təzigi nəticəsində
dən partlayır. Sonra gəlir darı yarması. Darı yarması adi darıdan alınır. Darıda bir növ cilalanmış darı yarması istehsal edilir. Əla birinci, ikinci sortlara ayrılır. Tez acılaşır. Acılaşanda isti su ilə yuğulur. Yulduqdan sonra isə pörtlədilir. Darı yarması. Düyü yarması. Düyü yarması düyü yarmasıdır. Düyü yarması çəltikdən hazırlanır. Düyü yarması pardaqlanmış və cilalanmış olur. Düyü yarması pardaqlanmış pardaqlayıcı maşınlarda pardaqlanır və səthi rəngi biraz parlaq və səthi nahamar olur. Cilalanmış cilalayıcı maşınlarda emal edilir. Cilalanmış çiçək qişasından, endospermdən, rüşeymdən azad edilir. Cilalanmışın səthi parlaq və parlaq hamar rəngdə olur. Saqo yarması yapışqanlanmış nişasta yarmasından ibarətdir. Qarğıdaldan və nişastadan saqo yarmasını istehsal edirlər. Əla birinci sortlara bölünür. Paxlalı dənli bitkilər. Paxlalı dənli bitkilərə lobya, mərci, noxud bunları göstərmək olar. Paxlalı dənli bitkilər tərkibində 18-40% qədər zülal, 18-40% qədər zülal, 3-22% qədər yağ vardır. Paxlalı dənli bitkilərin tərkibində zülallar, yağlar, karbohidratlar, vitaminlər vardır. Paxlalı dənli bitkilərdən lobya. Lobya ağ rəngdə, bir rəngli, qırmızı, qara, qırmızı, qara və alabəzək rənglərdə olur. Maş lobyası isə xörəklərin hazırlanmasında istifadə olunur. Sonra gəlir lərcə. Lərcə əsas ərzaq bitkisidir. Noxudu əvəz edir. Təzə halda lərcə paxla kimi, yetişmiş və qurudulmuş halda isə noxud kimi istifadə edilir. Sonra gəlir mərci. Mərci iki formada olur. Boşqabvari formada və xırda dənəli olur. Boşqabvari forması iki qarşı-qarşıya iki linzanı xatırladır. Təzə mərcinin rəngi yaşıl, saxlandıqda isə tünd yaşıl və qəhvəyi rəngdə olur. Noxud qabığı çıxarılan yeganə paxlalı bitkidir. Noxudun da yaşıl və sarı rəngləri geniş istifadə edilir. Nut Azərbaycanda becərilən paxlalı bitkilər arasında yeganə bitkidir ki, tərkibində 0,7% qədər yağ, 47,6% qədər azotlu maddələr, 12-31% qədər isə zülallar vardır. Paxla xarici görünüşünə görə lobiya oxşayır. Açıq rəngləri qida üçün, tünd rəngləri yem üçün istifadə olunur. Soya, noxud, lobya mərcidən fərqli olaraq emal olunduqdan sonra qida üçün istifadə edilir. Soyanın tərkibində 40% qədər yağ, 40% qədər zülal, 20% qədər yağ vardır. Soyanı un və qənnadı məmulatları çörək pişirmədə zənginləşdirici qida kimi tərkibinə qatılır. Soyadan un və yağ istehsal edilir. Yarma konsentratları duru, quru və şirin xörəklərin hazırlanmasında istifadə edilir. Yarma konsentratları birinci növ yarma konsentratlarına yağ, göbələk, ət məhsulları, hissə verilmiş ət məhsulları, balıq məhsulları aid edilir. Yarma konsentratları ikinci növ yarma konsentratlarına isə soğan, yağ, sonra yarma növləri aid edilir. Yarma konsentratlarının üstünlüyü ondan ibarətdir ki, 7-25 dəqiqəyə tez bişir. Tez hazır olan bir konsentratdır.
Sonra gəlir yarmanın organoleptiki göstəriciləri. Yarmanın organoleptiki göstəricilərinə rəngi, iyi, dadı aid edilir. Yarmanın iyini təyin edərkən su hamamında stəkana yarma tökülür və su hamamında isidilir və yarmanın iyisi təyin edilir. Dadını təyin etmək üçün 2 qram yarma götürülür, əl dərmanında üyüdülür və ağızda çeynənilməklə dadı təyin edilir. Yarmanın tərkibində xırçıltı, çeynədikdə xırçıltı olmamalıdır. Xırçıltının olması mineral qarışıqların olması ilə əlaqədardır. Demək, metal qarışıqları 3 mg-a qədər icazə verilir, zərərli qarışıqlar 0,55%-ə qədər, mineral qarışıqlar isə 0,55%-ə qədər icazə verilir tərkibində olmasına. Yarmanın dedik ki, dadını təyin etdikdə ağızda alıb dadını təyin edirik. Demək, gəlir nəmliyi. Fiziki kimyəvi göstəricilərdən isə nəmliyi, turşuluğu bu göstəricilər təyin edilir. Nəmli əsas keyfiyyət göstəricisidir. Manli yarmasında və emal olunmuş düyü yarması üçün nəmlik 15,5%, qarğıdalı arpa yarmasında 15%, buğda yarmasında nəmlik 14%, sonra vələmir yarmasında 12,5%, qarabaşaq yarmasında 14% və uzun müddət saxlanılan qarabaşaq yarmasında isə 13%-ə qədər nəmliyi vardır. Turşuluğu darı yarmasında 1-2 dərəcə, sonra vələmir yarmasında 4-5 dərəcə, qarabaşaq yarmasında isə 3-4 dərəcə turşuluğu vardır. Demək, taxılın organoleptiki göstəricilərindən, taxılın organoleptiki göstəricilərdən də taxılın rəngi, iyi, dadı təyin edilir. Rəngi təyin edilərkən taxılın rəngini təyin etmək üçün vərəq üzərinə sərilir və gündüz işığında baxılmaqla rəngi təyin edilir. Dadını təyin edərkən dadını 2 qram dərmanda üyüdülüb 2 qram ağızda çeynənilməklə dadı təyin edilir. Sonra iyi 2 səbəbdən yaranır taxılın. Biri sorpsiyası zamanı taxılın iyi yaranır. Bir də kimyəvi komponentlərin parçalanması ilə əlaqədar yaranır taxılın tərkibində iyi. Kimyəvi sorpsiyası zamanı yaranan iyilərə aiddir. Səməni iyi, yox, sorpsiyası zamanı yaranan iyilərə aiddir. Məhsulların yanında saxlandıqda işlənmə qaydaları pozulması ilə əlaqədar onların yaranan iyilər aiddir. Sonra kimyəvi komponentlərin parçalanması ilə əlaqədar yaranan iyilərə səməni iyi, boğunu qiyi, kif iyini aid etmək mümkündür. Sonra gəlir taxılın texnoloji vəziyyətini əks etdirən göstəricilər. Taxılın texnoloji vəziyyətini əks etdirən göstəricilərə, ümumi vəziyyətini əks etdirən göstəricilər, unu yümmə göstəriciləri və çörək pişirmə göstəriciləri aiddir. Taxılın ümumi vəziyyətini əks etdirən göstəricilərə rəngi, iyi, dadı aid edilir. Sonra un yümmə göstəriciləri naturası, şüşə variliyi aid edilir. Çörək pişirmə göstəricilərinə isə kleykavinası və qaz yaratma xüsusiyyəti aid edilir. Ümumi vəziyyətini əks etdirən göstəricilərə rəngi, iyi dediyimiz kimi təyin edilir. Un yümmə göstəriciləri, kleykavinası, şüşə variliyi, natura çəkisi 100-150 il bundan əvvəl yaranmışdır. Natura çəki
purka aleti vasitəsilə təyin edilir. Laboratoriyada 1 litrlik purkadan istifadə edilir. Dünyadan alışverişində isə 20 litrlik purkadan istifadə edilir. Purkanın 80-ə qədər növü vardır. Mineral qarışıqlar naturanı azaltdığı halda üzvü qarışıqlar naturanı artırır. Müəyyən həcmdə dənin kütləsi də natura adlanır. Natura çəki 1.3, xüsusi çəkisi 1.3 olan dənin natura çəkisi 1.84, 1.3 olan dənin natura çəkisi 740 qram bölək litr, 1.35 olan xüsusi çəkisi dənin natura çəkisi 790 qram bölək litr, 1.4 olan dənin natura çəkisi isə 820 qram bölək litr hesab edilir. Şüşə variliyi diafanoskop cihazı vasitəsilə təyin edilir. Dənin şüşə variliyi nə görə 3 qrupa bölünür? Yüksək şüşə varili 60%-ə qədər, orta şüşə varili 40%-ə qədər və aşağı şüşə varili 40-60%-ə qədər olanlar aid edilir. Sonra gəlir çörək pişirmə göstəricilərinə klei kabinası, bir də qaz yaratma xüsusiyyəti xəmirin aiddir. Klei kabina nişasta selloza yulduqdan sonra yerdə qalan sıx rezinə bənzər kütlə klei kabina adlanır. 1745-ci ildə Bekari tərəfindən müəyyən edilmişdir klei kabina. Klei kabina 70%-ə qədər tərkibində su vardır. Rənginə görə tünd, boz və qəhvəyi rəngdə olur. Keyfiyyətinə görə isə yaxşı, kafi və pis, zəif olur. Klekavinanın miqdarına görə buğda dənləri 30%-ə qədər klekavinaya malik olanlar yüksək, orta klekavinaya malik olanlar 30-26, ortadan aşağı 26-20 və aşağı klekavinaya malik olanlar 20%-ə qədər klekavinaya malik olanlar aid edilir. Çörəyin xəmirin qaz yaratma xüsusiyyəti. Xəmirin qaz yaratma xüsusiyyəti 400 qram xəmirin 5 saat ərzində yaratdığı qazın miqdarı ilə müəyyən olunur. Burada 1600-1900 qram bölək litr qaz yaradırsa kafi və bundan aşağı olarsa isə qeyri-kafi hesab edilir. Taxıl və yarmanın saxlanılması. Yox, yarmanın tərkibində kənar qarışıqların təyin edilməsi. Yarmanın tərkibində kənar qarışıqların təyin edilməsi. Kənar qarışıqları ələk vasitəsilə ələməklə təyin edilir. Kənar qarışıqlarına mineral qarışıqlar, üzvü qarışıqları, mineral qarışıqları, üzvü qarışıqları, sonra əzilmiş dənlər, toxum qılafı ayrılmış dənlər, zədələnmiş dənlər aid edilir. Ələkdə ələməklə kənar qarışıqlarını təyin etmək mümkündür. Orta nümunə, kənar qarışıqlarını təyin etmək üçün ilk öncə orta nümunə götürülür 50 qrama qədər. 50 qrama qədər orta nümunə götürdükdən sonra kənar qarışıqları təyin edilir. Zərər vericiləri təyin etmək üçün isə yarmanı isidirik, isitdikdən sonra kağız üzərinə sərib cənələrin, bitlərin ümumi miqdarını, sayını tapmaq mümkündür. Yarmanın zərər vericilərinə Mavritaniya böcəyi, sarı suriraniyamı, sonra ambar cənəsini, ambar bitini və s. göstərmək mümkündür. Kağız üzərinə sərilib, ələkdə ələnilir, kağız üzərinə sərilir və diri kütləsi sayı müəyyən edilir. Sonra gəlir yarmanın kənar orta nümunənin götürülməsi. Yarmadan orta nümunəni götürmək üçün 1.5 kilograma qədər orta nümunə götürülür yarmadan. Yarmadan orta nümunəni götürmək üçün şubdan istifadə edilir. Yarmadan 10-a qədər yer olanda hər yerdən, ondan 100-ə qədər yer olanda isə
10 yer plus əlavə 10 yerdən orta nümunə götürülür. 100-dən yuxarı olanda isə 20 yer plus 5%-dən orta nümunə götürülür. Xırda kütlədə qablaşdırılmışdırsa bir paket götürülür. Yarmadan orta nümunəni götürmək üçün dedik ki, ona qədər yer olanda 10 plus 90 kisə olarsa 90 minus 10 bölək 10 18 kisədən orta nümunə götürülür. 90 kisə olarsa 18 kisə orta nümunə götürülür. 100-dən yuxarı olarsa isə, məsələn 120 olarsa 120 olarsa isə 120 minus 100 bölək 100 120 kisə olarsa isə 100-dən yuxarı olarsa isə 21 kisədən orta nümunə götürülür. 90 kisə olarsa 18 kisədən 100-dən yuxarı olarsa isə 21 kisədən orta nümunə götürülür. Xırda kisələrdə qablaşdırılmışdırsa 5%-dən xırda kisələrə qablaşdırılmışdırsa bir paket 5%-dən orta nümunə götürülür. Taxıl və yarmanın saxlanılması. Taxıl və yarmanı saxlamaq üçün nəmliyi 14%, taxılın nəmliyi 14%-ə qədər olmalıdır. 65-70% nisbi rütubətdə saxlanılır. Yüksək temperaturda saxlananda cücərmə, aşağı temperaturda saxladıqda isə aşağı temperaturda saxlandıqda isə çiflənmə, öz-özünə qızışma halları baş verir. Öz-özünə qızışma halları baş verir. Taxılın saxlanılmasında nəmlik və temperaturun böyük əhəmiyyəti vardır. Temperatur yüksək olanda cücərmə halı baş verir. Orta 0 dərəcə Selsi temperaturda isə uzun müddət saxlamaq mümkündür taxılı. Taxılın yarmanı 5 taxılın tərkibində aerob tənəffüsün də böyük rolu vardır. Aerob tənəffüs və anaerob tənəffüsdən ibarətdir. Aerob tənəffüs hava oksigeninin iştirakı ilə əlaqədar yaranan tənəffüsdür. Anaerob tənəffüs isə hava oksigensiz yaranan tənəffüs hesab edilir. Taxılın tərkibində yarmanın 5-15 dərəcə Selsi temperaturda 60-70% nisbi rütubətdə saxlanılır. Yarmalar 75%-dən yüksək temperaturda saxlanılması, 75%-dən yüksək temperaturda saxlanılması, cücərmə, öz-özünə küflənmə hadisələri baş verməsi ilə əlaqədardır. Vələmir yarması, Vələmir yarması, darı yarması və qarğıdalı yarması nisbətən tez acılaşır. Qarabaşaq düyü və perlova yarmaları isə acılaşmır, gec acılaşır. Diqqətinizə görə minnətdaram.